Prezident İlham Əliyevin gəlini Alyona Əliyeva Pasxa bayramı münasibətilə sosial şəbəkə hesabında paylaşım edib. Paylaşımda deyilir: Sizi Pasxa bayramı münasibətilə ürəkdən təbrik edir. Hər birinizə möhkəm can sağlığı, firavanlıq, sevinç və xoş bayram əhval-ruhiyyəsi arzulayıram. Türkiyəli aktyorlar Erkan Meriç və Yağmur Öztürk ailə həyatı qurublar. Axşam.az xəbər verir ki, uzun müddətdir münasibətdə olan cütlük ötən gün evlənib. Qeyd edək ki, ötən il nişanlanan aktyorlar Yazğı serialında tərəf müqabili olublar.